Mən Musa. Bu günləri ən çox çətin videolarımızdan biri olacaq. Bu gün evdə qalaraq yeməyə çalışacağıq. Pide yeməyə çalışacağıq. Quş başlı pide. Yəsiz çayını nə o qədər Azərbaycan yeməyi var. Niyət pide. Biz 6 nəfərli bir evdə 4 türklə yaşayırıq. İndi elə Azərbaycan yeməkləri eləmişik. Nə bir də deyir ki, bir türk mətbəxindən. Elə deyilmi müdür? Tamam. Yəni dedik ki, bir pide yapaq. Görək yapa bilirik mi? Yəni ilk dəfə olacaq. Xəmir açacağıq. Görək nəyə bilirik. Bu konsept də halda ilk dəfə deyil. Görək orlansa, yaxşı reaksiyalar alsaq, bəyənilər, şərhlər, videolar əldə etsək, bəlkə başqa yeməklər eləyərik. İlk öncə nə deməliyik? İlk öncə işə başlamamışdan qabaq maya dediyimiz, bu droj dediyimiz məhlulu, maddəni məhv eləməliyik. Mən bunu tökürəm. Daha sonra ilıq su tökməmişdən qabaq şəkər tozu tökəcəm. İndi deyə bilərsiniz bu şəkər tozu nəyə lazımdır? Yəni bu çox yəni bu nə işə yarayacaq? Xüsusən nə işə yarayacaq? Bilmirəm nə işə yarayacaq. Bu şəkər tozu ona görədir ki, nəyə işimə deməli. Sadəcə bunu gizlətim, bir daha hamı. Şəkər tozu bu mayanın qabarmasını daha da sürətləndirir. Maya. Mən maya deyəm. Maya o qədərində yaşayan maya. İndi ilıq suyunu sökəcəyik. İlıq suyunu sökürük və indi bunu bir şeyim deyil. Nə qədər olmalı? Nəsə, daha qarışdırıram. Bunu belə qarışdıram. Sonra bunu biz bir az söhbət eləyə, mən bunu qoyacağam. Bu 5 dəqiqə falan özünü... Masanın təqdirində sürdü zaten yer var. Onu biraz təqdirində eləyəm. Bu, indi biz ilk dəfə bunu eləyirik. Heç nə olmayabilər. Bilər. Yəni, bu videoya baxmalıdır. Görə. Mənasız olur, amma biz inanırıq ki, bir şey çıxacaq. Bunu burada 5 dəqiqə gözləyək. Gözlə özünü tutsun. Sonra üzərinə yağ falan eləyəcək. Ət. Bunu indi quşbaşı şəklində doğramaq. Quşbaşı dediyimiz yəni bu türkçədən quşbaşı deyil, yəni bizdə də xırda-xırda doğruyur. Yəni bizdə... Oh my god! Yaz. Baş üstə. Əslən bunu pişirə doğramaq olar. Amma biz... Doğramaq... Yəni videolarda belə gördük ki, belə edirlər. Amma mən düşünürəm ki, bəlkə də pişirdə həll edilmək olar. Birinci yoxlayacağım. Az olsa artıra bilərik, onun sonumuz var. Birinci bundan çırpadım, daha sonrasında... Əziz dostlar, İlqar burada. Mən nə qışqıram? Olmasa oynayalım ben. Ağabeyin seni yumurta bırakacağım.
Kaptezdemir. Bir tane yumurta bulmasın, doğru. Yumurta sersi. Abi ne? Abi ne? Sersi ne burası? Bu esir hemen oldu demeniz de... Ağım abi de getti ya. Abi de bulmak lazım mıydı? Siz biz bulmadık. Yumurta kaldı burada. Kapanık yumurtanın yerine. Sarısını söyleyeyim. Ama ben nereye gideyim? Hemen yüreğimde vardı. O onun abinin sarısını ayırmak lazım. Ona göre hemir alınar, alınmaz. Ona göre içine vuracağım. Ne kadar alındı ama bu biletini atırım. Yani şimdi bakım personeli diyecek ki aa dedim bunu da biletim hemen ama şimdi nesi bu? Nesi bu he? Nesi bu? Şimdi ben bunu bakın. Bunu yine de bunu diyeceğim ki bunu her gün bazarınız. Allah. Ben bunu ağanın sarısını nece ayrı. Yalnız hayatımda böyle bir yumurta kırma görmüyorum. Buna bakın bunu. Ya burada mesela yumurtaları nifret ediyorum. Hamısının içinde bir abi diyelim bir neşe var. Ama ben zehirlem ettiğim şey. Bu sarısını da saklayacağım. Sarısını atacağım bunun içine. Sarısını da vuracağım neye? Bilirsiniz. Sarısını şeye vuracağım. Bu anakırda şey olurdu. O çok fırına koydu. Şeye, sobaya koyandı. Sobaya koyandı. Bunu biraz umurlu oldu. Sobaya koyandı. Üstüne vuracağım ki daha meraklı olsun. Geldik çıkıp biberleri doğramadan. Biberleri doğruya. Bunun için jandarma brigada haş edecek. Yakşı biberi bize versin. Evvela biberi... Sen bunu için temizleyin sen bunu. Doğramadan. Biberi ortadan kesilir. Bunu bile yoğurtulur. Doğramayacağız. Daha sonra... Daha sonra biberi bu tumu hissesini buralara karşı veren kameramanı... Ben buram ki onu tumu tumu yiyen olacağım. Karşı veren kameramanı buraya çekin. Tumu hissesini kesip dağıdır. You like la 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 la. Xəmirdir. Köpüb, yəni burada hazırdır birazdan bu real havasını göstərəcəm. Bəlkə burada 8 nəfərlik bir çıxır. Bilmirəm. İndi içinə hazırlamağa çalışacağıq. Bu ət çatanmasın. Bu varı şəkildə qovurmuşdur. Burada ədviyyatlarımız istiyot var. Yəni bu istiyotu üçdə bölürsünüz. Dur istiyoruz da buyurur, meşhursuz. Bir hendi kaldı. Suyumuzu töktük. Su da karşı edriyatımız da çok ufak var. Şey, su da vermesi için böyle bir karıştırıyoruz. Bu... Şimdi bakın bu nece alınır müdür? Hamur nece alınır? Bak kabarmış. Şimdi bunu elimize alıyoruz. Bunu böyle atıyoruz. Çok muhteşem hamur yemeğinde. Evet. Bunu biraz daha bu. Kaşık getirin. Şey getireyim ve bunu 8 isteye bak. We'll be right back.
yayın olsun diye. Belediye bir son. Belli belli. Bence çok güzel olmadı. İnşallah. Ümidimiz o yönlendi. Alınsın da gerçeği alındı. Pis alındı böyle de çok. Bence ama ciddi satmasın orada. Satacak. Şifayet verdi. Şifayet için mi? Ben. Tell them I'd be big in a game like she went and got them breast implants. I said I'm moving too fast, didn't even get a glance. I'm ready to eat up track like I'm seated in a restaurant. If you had swag like mine, you know it's best to flaunt. Çok muhteşem pizza değil. Pidenin hazırlanışı bitti. Bu birinciydi. Şimdi diğerlerini göstermeyeceğim. Bunun hazırlanışından sonra bitmeye 200 sene kalmış pendiler üzerine bezeyip Allah'ı demence okşur neyse. Allah'ı denile bu doğramış olan pendiler. Üzerine bezeyip. Allah'ı denilse şimdi yetmeye bu biraz sobanı soba gitsin. Soba kızadan sonra bunu sobaya alan edeceğiz. Daha sonra size bunu pişenden sonra hazır vaziyetine getireceğiz. Peki bu ne geleceği oldu?
Çox, çox möhtəşəm bir pide olur. Yəni, görünüşü ilə qoxusu həqiqətən mənə o... Heyran. Yəni, o yediyimiz restoranlarda pidenin dadını yəni, amma indi dadı bilmirəm nədir, indi dadına baxa bilməyəcəyik. İndi isə bu möhtəşəm baltanla bunun evini yıxacağım. Ya Allah, get, ooo. Tam belə sırtını hiss edirsiniz, bilmirəm. Özü eşitirsiniz, eşitmirsiniz. Biraz daha böyle kesmeli. Bunun... Oh, iyisi muhteşem. Orucu orucudu. Bunun iyisinin neze? Yani bu, bunun... Ya bu bunun eski halidir, bunun yeni halidir. Bunu özüm elədim deyə demirəm. Yani sana elədik deyə demirəm. Yani... Çok lezzetlidir, sevincimizin həddi hüdudu yoxdur. Bəli. Muhteşem dəqiqətən. Yani bu... Sonunda pişməyə yaxın üstünə bir holland pendiri falan atıyoruz. Yani orucu, orucu. Sizden çok özür istedik orucu insanlardan. Biz de özümüzde hazır orucu. Bunun iyisi %100, yani şu yediğimiz... Restoranlardaki pidenin kokusudur. Onun kokusu yani 100% odur. Ben söyleyeyim. Hem xəmiri nazikdir, hem içi dolu boldu, əti, pendiri, biberli, soğanı, her şey möhteşemdir. İyisi, həqiqətən de o yediğimiz... pidenin daha yaxşısıdır yani, deyirəm. Dadını görəcəyik. Bak, bu videomuza baxdığınız üçün biz çox şadıq, yani necə yani, bu dəfə artıq çox məncə effort bunu azı da yiyə bilmirik, bəlkə bunu axşam iftarda sonra yiyəndə ola bilsin ki, bunun görüntüsünü alaq. Almasaq da eb yox. Az-az basıb yiyə bilərik. Əgər bu videomuz yaxşı olsa, belə videoları davamı gələcək. İndi bəlkə istəyirik, havalar istilənir, çöldə manqal eləyə bilərik, kebab eləyə bilərik. Deyilən barbekü parti verə bilərik. Korona virusun dönəmində burada açıq bir təbiət var, meşə var, orada bir şeylər eləyə bilərik. Amma təsir videolarından unutmayın, təsir videoları yerindədir. Yəni yenə altdan suallarınızı, sorularınızı verə bilərsiniz. Bizə Instagramdan yazırlar, cavablandırırıq. İnşallah bir yeni videolarda gələcək. Aşağıda bəyənməyi və paylaşmalı unutmayın. Dediyimiz kimi videonu bəyənsəz, ətrafınızda paylaşmalı. Unutmayın. Size hoş, sevinçli günler arz ediyorum. Evet, Ramazanınız bir daha mübarek olsun. Muhteşem.